Salam izlərim, hər vaxtınız xeyir. Bugünkü mövzumuz sürətlə bağlıdır. Sükan, atlet, şahin sözlərini uyğun izahların qarşısında yaz. Əsasən qayalıqlarda, hündür ağaclarda yuva quran yırtıcı quş. Təbii ki, bu sözlər bizə hardan verilir? Əgər biz mətni oxumuşuqsa, mətnə aid olan tapışıqları həll etmişiksə, daha sonra iş dəftərinə müraciət edirik də, düzdür? Demək ki, söz boğçasından verilir. Heç əgər sözün mənasını bilmirsinizsə, məntiqlə söz boğçasına nəzər salacaqsınız. Və burada yeganə quş adı hansıdır? Hansı sözü yeganə quş adı olaraq görürük? Şahin, bəli. Sükan quş adı deyil, atlet quş adı deyil, qət etmək quş adı deyil yəni. Ona görə də biz nəyi götürürük? Şahin götürürük, əlbəttə. Amma yenə də heç söz boğçasından baxmasaq belə bu sözün mənasını bilməliyik. Çünki mətndə həmin quş barədə də danışmışıq. Demişik ki, ən sürətli quşdur. Ən sürətli uçan quşdur. Belə, avtomobillərdə, avtomobildə, gəmidə, təyyarədə və s. hərəkəti idarə edən qurğuya biz nə deyirik? Əlbəttə ki, sükan deyirik. Bu sözü də eyni ilə söz boğçasından götürmüşük və harada istifadə olunub? Harada istifadə olunub? Səhv eləmirəmsə, ən sürətli heyvan hepardda istifadə olunmuşdu bu söz. Bir dəqiqə. Aha, hepardın sürətlə qaçma səbəblərindən biri də onun incə sümüyə malik olmasıdır. Digər səbəb isə uzun quyruğudur. Hepardın quyruğu sükan rolunu oynayır. Deməli, harada istifadə olunub? Burada istifadə olunub bu söz. Biz də bilirik ki, sükan nə oldu? Avtomobildə, gəmidə, təyyarədə, yəni ümumi olaraq nəqliyyat vasitələrində, bütün nəqliyyat vasitələrindən əlbəttə ki, idarə edən qurğusu olur. Yəni istiqaməti, tərəfi idarə edən qurğu olur. Buna da nə deyilir? Sükan deyilir. Qaçmaq, yerimək, hündürlüyə tullanmaq və s. kimi çevik hərəkətləri edən idmançı, atlet deyilir. Yəni bədənləri daha çox elastikcəsinə olur və qaça da bilir sürətlə. Yeriyə də bilir, hündürüyə də tullanır və bu kimi sürətli, çevik, cəld hərəkətləri edə bilən idmançılara nə deyilir? Atlet deyilir. Növbəti tapışırımıza baxaq. Ən sürətli mətninə aid sualları cavablandır. Səncə, niyə Usain Bolt'un adı bir neçə dəfə Guinness-in rekordlar kitabına düşüb? Çünki ona görə düşüb ki, gəlin heç mətnindən baxaq. Ona görə bir neçə dəfə düşüb ki, baxın, deyir, o qaçış üzrə 11 qat dünya çempionudur. Birinci səbəb budur. İkinci səbəb isə ən sürətli atlet kimi tanınır, o öz yerində. Amma o uğurları haqqında görün nə deyirdi? Bu göstərici mənim imkanlarımın zirvə nöqtəsi deyil. Gələcəkdə daha böyük rekordlar qazanacam. Üstə gəldə onun rekordlarını heç bir idmançı yeniləyə bilməyib. Yalnız öz rekordunu yeniləyən özüdür. Yəni, özü öz rekordunu yeniləyə bilir. Başqa biri onun rekordunu yeniləyə bilmir. Məhz bir neçə dəfə, dəfələrlə onun adının Guinness-in rekordlar kitabına düşməsinin səbəbi budur. Deməli, Bolt'un rekordlarını heç bir idmançı yeniləyə bilməyib, yəni özündən başqa. O öz, yəni Bolt öz rekordlarını təzələməklə adını bir neçə dəfə Guinness-in rekordlar kitabına salıb. Üstə gəldi bayaq da dedikdə, yəni 11 qat dünya çempionudur. Daha sonra növbəti, Hepard havada qaçır ifadəsini necə başa düşürsən? Hepard havada qaçır. Bunu necə başa düşürük? Əvvəlcə çalışıq özümüz cavab tapmağa. Deməli, bu o deməkdir ki, baxın, həmin cümləni göstərəcəm sizə aydın olsun. Deyir ki, hər sıçrayışda 15 metr məsafə qət edə bilir. Yəni, bu nə deməkdir? Burada 15 metr indi siz zarafat deyil, yəni. Bir insanın boyu, yəni bir metr, 50 santimetr, yəni ən balaca variantı ilə də. Yəni, düşünün ki, 15 metr nə qədər məsafədir? Yəni, balaca görünməsin, kiçik görünməsin. Elə buradan uzaq bir nöqtəyə qədər bir tullanmağında, bir sıçrayışında düşə bilir. Yəni, bunu təsəvvür edin ki, bir sıçrayışda bu qədər düşə bilir. Və bu deməkdir ki, bu havada olur da bir müddət, düzdür, havada qaçır. Məhz bu ifadənin mənası da bu deməkdir. Yəni, şəklini də çəkdim ki, başa düşə biləsiniz. 15 metr az məsafə deyil, hətta heç az məsafə deyil. Ona görə də deyirlər ki, sanki hepard havada qaçır. Yəni, tullandığı vaxt havada olur da və o məsafəni, o qət etdiyi məsafəni havada qət eləyir. Məhz bu səbəbdən. Yəni, ayaqları
yerdən üzülür, yerdə olmur o vaxt. Ona görə deyilir. Bəli. Çünki hər sıçrayışda ayaqları yerdən üzülür və havada olur, bu səbəbdən belə deyilir. Daha sonra, işıq səsdən daha sürətlə yayılır fikrini əsaslandır. Burada mətində deyilib, öz yerində. Baxaq görək, nə deyilmişdi mətində və hansı fikir əsasən biz bunu deyə bilərik. Deməli, səsdən belə ən güclü sürət, təbii ki, yazılıb adına da məlum olduğu kimi, işıq sürətidir. Burada da əsaslandırır. Deyir ki, yəqin şimşək çaxanda dəfələrlə şahid olmuşsunuz ki, əvvəl işıq görünür, sonra səs eşidilir. Bu o deməkdir ki, işıq səsdən sürətlə yayılır. Yəni, biz ildırımı, şimşəyi, belə deyimdə, çaxanda ilk olaraq nə edirik? Onun işığını görür, işıltısını görür, sonra işıq olandan sonra səsi gəlir də, düzdür. Və bu da deyir ki, işıq ona görə səsin də sürətindən daha sürətlidir. Bu səbəbdən. Yəni, əsaslandıracaq cümləmiz də budur. Səncə niyə şahin quşu Antarktidada yaşamır? Baxaq, şahin quşu nəyə görə Antarktidada yaşamır? Deməli, ən sürətli quş olan şahin. Antarktidadan başqa hər yerdə rast gəlmək mümkündür. Biz dərsliyin video izahında da demişik, nəyə görə, nə üçün. Çünki burada soyuq iqlimdir. Arktik, subarktik qurşaqdadır və soyuq iqlimdir. Məhz bu səbəbdən də şahin isə mülayim isti iqlimdə yaşadığı üçün, düzdür, deyəcəksiniz, soyuq iqlimin heyvanları yoxdur, soyuq iqlimdə də yaşayan heyvanlar var. Sadəcə bu, şahinin yaşaya biləcəyi bir zona deyil, yəni bir istilik, temperatur mühiti deyil. Ona görə, burada çox soyuq olur, mənfilərdə olur, mənfi dərəcələrdə, mənfi selsilərdə olur hava və şahinlərin yaşayacağı bir yer deyil. Bu səbəbdən biz belə deyirik. Yəni, çünki şahin quşu mülayim isti yerlərdə yaşayır, Antarktida isə soyuq iqlimə sahibdir. Növbəti tapşırığa keçirik. Verilənləri cədvəl üzrə qruplaşdır. Bizə verilib ən böyük okean, ən hündür zürafə, ən dərin çay, ən kiçik planet, ən kök insan, ən duzlu dəniz, ən sürətli qatar, ən soyuq ölkə, ən uzun ömürlü insan, ən uzun küçə. Ən. Yəni, bunlar verilib. Və bizə nə deyilir? Yenilə bilən göstərici, bir də yenilə bilməyən göstərici. Bu nə deməkdir? Yəni, məsələn, birini izah edeyim, ən böyük okean. Dünyada ən böyük okean. Məsələn, deyirik, sakit okeanda, Pasifik okean, sakit okean. Yeni bir okean yarana, yəni hal-hazırda yarana bilərmi? Biz deyək ki, neçə illərdə eyni qalıbdır, düzdür. Neçə illərdə, əsrlərdə biz deyirik ki, sakit okean, bəli, dünyanın ən böyük okeanıdır. Yəni, yeni bir okean kəşf edə bilərik ki, sakit okeandan böyük olsun. Yəni, bu mümkünsüzdür, yəni, ən azından indi üçün mümkünsüzdür. Məsələn, yenilə bilməyən başqa bir şey deyim. Məsələn, ən dərin çay olsun. Ən dərin çayı var və biz onu yenidən başqa bir çay icad edə bilməyəcəyik ki, onsuz bütün çaylar göz qabağındadır. Hər biri də araşdırılıb dərinliyinə görə, duzluluğuna görə, ölçüsünə görə və s. həcminə görə. Yəni, hər biri araşdırılıb və göz qabağındadır. Biz dərin çayı araşdırmışıqsa, yəni yeni bir çay özümüzdən yaratmaq imkanımız yoxdur ki, ki deyək ki, hə, yeni bir çay yarandı, ən dərini də o hesab olundu bu dəqiqə. Yəni, elə bir nüans yoxdur. Məsələn, ya da olsun elə ən duzlu dəniz. Ən duzlu dənizi bilirik. Yenidən özümüzdən ən duzlu, yəni duzlu dənizdən də ən duzlu dəniz yaradası deyilik ki, nə var göz qabağındadır, nə varsa artıq araşdırılıb bu şəkildə. Və yaxud planet söhbəti, ən kiçik planet, ən böyük planet. Bunlar da düzdür. Yenilə bilən, bilməyən göstərici kimi deyirik ən kiçik planet. Nəyə görə bu günəş sistemindədir də, Südyol qalaktikasındadır da, günəş sistemində. Biz hələ ki, bu, belə deyim, bizim sistemimizin kənarına çıxmamışıq və kosmosla bağlı sırf dəqiq araşdırmaları biz deyə bilmirik. Amma hələ ki, bizə məlum olur və biz hələ ki, bunları araşdırmışıq, indiyənə qədər əlimizdə olan faktlara əsasən deyirik ki, hə, yəni yenilə bilməyən göstərici hesab oluna bilər ən kiçik planet. Bir də ən soyuq ölkə. Məsələn, ən soyuq ölkə nəyə görə ola bilər? Araşdırmalar. Yenə də deyirəm, faktlar var, araşdırmalar var və bunun da göstəricisi, bunun da nəticəsində biz deyə bilirik ki, bəli, yəqin ki, hər il ən soyuq ölkə ora adlandırılır. Hər il öz rekordunu yeniləyir ən olaraq və bu da artıq bir faktda ənənəyə çevrilib. Amma yenilə bilən göstəricilərə baxaq. Ən kök insan. Bugün ən kök insan tutaq ki, biridir, sabah başqa biri ola bilər. Sabah
başqa biri peyda ola bilər, ortaya çıxa bilər, deyər ki, yox, bu daha kökəymiş. Ən hündür zürafə. Yəni, yenə də, hər hansısa bir zürafə ola bilər, ondan hündürü də, yəni, axtarsan, araşdırsan, zürafələr çoxdur. Axtarsan, araşdırsan, görərsən, daha hündürü var. Ya da hələ doğulmayıb, bəlkə doğulacaq, həmin zürafədən daha hündür olacaq. Ən sürətli qatar. Niyə yenilə biləndir? Çünki texnologiya daim inkişaf edir. Müasirliyə doğru, yəni daha da getdikcə də təkmilləşir, progressivləşir. Buna görə də biz deyirik ki, ən sürətli qatar, məsələn, saatda tutaq ki, deyirəm, məsələn, 100 km gedə bilir. Elə bir qatar, bilmirəm, var yoxsa yoxdur. Saatda 100 km gedə bilir. Hə, elə bir nicad edirlər ki, saatda 110 km geçsin. Demək ki, yenilə bilər də, düzdür. Texnologiya inkişaf etdikcə rekord yenilənə bilər. Ən uzun ömürlü insan, əlbəttə ki, tutaq ki, ən uzun ömürlü insan, məsələn, 120 yaşına qədər yaşayan insandır, tutaq ki, deyirəm, başqa bir dünyanın başqa bir yerində 50 il sonra, 30 il sonra biri 130-a qədər çata bilər yaşı və nə olacaq? Rekord yenilənmiş olacaq. Ən uzun küçədə həmçinin, yəni küçə salmaq, yəni küçənin adını dəyişdir, 2-3 küçəni birləşdir, olsun ən uzun küçə. Yəni bu qədər sadə. Ona görə də yenilə bilən göstərici hesab oluna bilərlər. Aşağıda rekord göstəriciləri cədvəldə qeyd et. Aşağıdakı rekord göstəricilər. Dünyanın ən hündür şəlaləsi Cənubi Amerikada yerləşir. Angel adlanan bu şəlalənin hündürlüyü 979 metrdir. Deməli, biz necə yazacağıq? Aha, baxın, bu cədvəl var ya, bizə tanış gəlir. Hardan tanış gəlir? Yadınıza salaq, kitabda verilmişdi bu cədvəl. Bəli, eyni ilə bu cədvəldir. Yəni, biz bu sxemə salmalıyıq, bu cədvəldəki kimi yazmalıyıq. Məsələn, dünyanın ən hündür şəlaləsi varlığın adı deyir. Varlığın adını nə yaza bilərik biz? Angel şəlaləsi. Angel şəlaləsi, daha sonra rekord, yəni rekord göstəricisi əlaməti nədir? Ən hündür şəlalə olmağı. Cədvəli də qoyaq ki, daha yaxşı başa düşəsiniz. Aha, varlığın adı Angel şəlaləsidir. Rekord göstəricisi isə ən hündür şəlalə olmasıdır. Ölçüsü də yazılı da 979 metr. Məkan da yerdə, yəni hansı harada yerləşir? Cənubi Amerikada yerləşir. Daha sonra Nil çayı, Afrikada yerləşən Nil çayı dünyada ən uzun çaydır. Uzunluğu 6650 km-dir. Deməli, varlığın adı nədir? Nil çayı. Yadımızda saxlayaq. Əlaməti nədir? Yəni onu ən eləyən şey nədir? Ən uzun çay olmasıdır, düzdür? Daha sonra ölçüsü nə qədərdir? 6650 km. Harada yerləşir? Afrikada. Yəni, cədvələ uyğun bir-bir taparıq, quraşdırırıq. Yəni, özümüzdən yazmırıq, cümlələrdə verilib hamısı. Daha sonra, Akashi dünyanın ən uzun körpüsüdür. Varlığın adı nədir? Akashi. Akashi körpüsü də yaza bilərsiniz, Akashi də yaza bilərsiniz, fərqi yoxdur. Əlaməti nədir? Ən uzun körpü olması. Ölçüsü nə qədərdir? 1991 metr. Harada yerləşir? Yəni, məkan Yaponiya. Bu şəkildə. Daha sonra Çin ildə 270 ton qızıl istehsal edir. Bu göstəriciyə görə Çin dünyada birinci yeri tutur. Deməli, burada varlığın adı nədir? Qızıl. Rekord nədir? Yəni, ən çox qızıl istehsalı. Belə yaza bilərik. Ən çox qızıl istehsalı. Ölçü 270 ton. Məkan haradır? Əlbəttə ki, Çindir. Bu şəkildə. Yəni, cədvəli eynən bu şəkildə yazırıq. Mən başa salmaq üçün, yəni daha rahat izah olsun deyə cədvəli biraz kənar qoydum. Yəni, sırf köçürmək məqsədi ilə deyil də, başa salmaq məqsədi ilə bu səbəbdən. Daha sonra keçək növbəti, aha, essemizə. Vətəni göz bəbəyimiz kimi qorumalıyıq mövzusunda esse yaz. Əsaslandırma üçün tarixi faktlar. 2020-ci ilin sentyabrın 27-ci 2-ci Qarabağ savaşı başladı. 30 ilə əsarətdə qalan torpaqlar 44 günə azad olundu. Stat da verilib bizim üçün. Vətəni sevməyən insan olmaz, olsa o şəxsdə vicdan olmaz. Abbas Səhhətin sözləridir. Və bizdən bu mövzuda esse, yəni qısa həcmli, çox qısadır, baxın, dəhşət qısadır. Yəni o qədər qısadır ki. Eybi yoxdur, yenə də baxaq, mən sizlər üçün yazdım. Vətən suyundan içdiyimiz, torpağında gəzdiyimiz, ocağında isindiyimiz,
Havası ilə doğulduğumuz andan bəri nəfəs aldığımız bizimdir. Bizə xasdır vətən. Vətən xalqın tarixi, mədəniyyəti, iftixarını özündə əks etdirir. Vətəni qorumaq, öz namusunu, şərəfini qorumaq deməkdir. Vətən sevgisi ən ali sevgilərdəndir. Sevdiklərimizi qorumağı isə ən ali borc hesab edirik. Vətəni qorumaq təkcə mənəvi borc deyil, həm də vətəndaşlıq borcumuzdur. Məhz bu səbəbdən bu torpaq uğrunda olan savaşa vətən müharibəsi deyirik. 2020-ci il sentyabrın 27-si Qarabağ savaşı başladı. İgid döyüşçülərimiz, əskərlər ön cəbhələrə atıldı və 44 gün ərzində şanlı tarix yazdılar. 30 il əsarətdə qalan torpaqlar 44 günə öz azadlığına qovuşdu. Əskərlər qorxmadan, çəkinmədən irəlilədilər bu tikanlı yolda. Bunların hər biri vətənə sonsuz sevginin göstəricisidir. Stat: Vətəni sevməyən insan olmaz, olsa da o şəxsdə vicdan olmaz. Abbas Səhət. Yəni, hər biri burada iki faktı dedi, əsaslandırmaq üçün dedi. Eyni zamanda da sonunda sözümüzü, söhbətimizi sevgiyə bağladıq və statla da bitirmiş olduq. Yəni, essemiz belədir. Daha çox yaza bilərdik, amma yəni yerdə çatmayıb, sanki az yazmışcasına. Keçək növbət tapşırığa, cümlədə buraxılmış vergül işarələrini uyğun yerə yaz. Suallar doğrudan da çox asan idi. Burada modal sözdür, doğrudan da. Cümlənin ortasında gəlib, demək ki, hər iki tərəfindən neyiniyirik? Vergülümüzü qoyuruq. Suallar doğrudan da çox asan idi. Axır ki, cümlənin əvvəlində gəlib, özündən sonra qoyuruq vergülü. Axır ki, kəndə yeni yol çəkildi. Əlbəttə, cümlənin yenə əvvəlində gəlib, özündən sonra qoyuruq. Hamı məsuliyyətli olsa, iş vaxtında başa çatar. Gecə yağan dolu, təəssüf ki, cümlənin ortasında gəlib, ona görə hər iki tərəfindən qoyuruq. Əkinə xeyli ziyan vurdu. Bu şəkildə yazmış oluruq. Deməli, nədir? Əminlik bildirən modal söz var, doğrudan. Nəticə bildirən modal söz var, axır ki, yenə də. Əminlik bildirən modal söz var, əlbəttə. Bir də heyfslənmək, təəssüf bildirən modal söz var ki, o da təəssüf kidir. Cümlələrdə işlənmiş modal sözlərin hansı məna ifadə etdiyini qarşısında yaz. Aha, baxın, burada bayaqdan deyirik. Əminlik, şübhə, nəticə, təəssüf. Baxaq, nəhayət dərs ilinin sonu yaxınlaşdı. Burada nəhayət. Heç cümləni tutaq ki, bilmirsiniz. Cümləyə baxın məntiqlə. Dərs ilinin sonu yaxınlaşdı. Son var. Bir şeyin sonu varsa, o nə ilə bağlı olur? Nəticə ilə bağlı olur. Nəhayət dərs ilinin sonu yaxınlaşdı. Demək ki, bu nədir? Nəticə bildirən modal sözdür. Film həqiqətən də maraqlı idi. Baxın, kim nəsə danışırsınız, deyirsiniz ki, film həqiqətən də maraqlı idi. Yəni, təsdiq edirsiniz də belə 5 barmağınızın 5-i ilə də basırsınız ki, həqiqətən də maraqlı deyirsiniz bunu, təsdiq edirsiniz. Və əminsiz maraqlı olduğundan. Demək ki, bu nə bildirir? Əminlik bildirir. Siz artıq əminsiz maraqlı olduğundan. Məsələn, olsaydı ki, film deyəsən maraqlı idi, onda şübhə bildirərdiniz. Deyərdiniz ki, deyəsən maraqlı idi. Yəni, bilmirəm də, tam maraqlı idi mi, yoxsa deyildi mi, qərarsızam. Şübhə duyursunuz. Amma bir də var, deyirsiniz ki, həqiqətən maraqlı idi. Doğrudan da maraqlı idi. Burada artıq təsdiq eləyirsiniz ki, bu nədir? Əminlikdir. Heyif ki, burada heyif kidir. Heyif ki, güclü yağış gəzintiyə mane oldu. Burada nə edirsiniz? Heyfislənirsiniz də. Baxın, güclü yağış gəzintiyə mane oldu. Yəni, güclü yağış yağdı deyə gəzməyimizdən qaldıq, gəzə bilmədik. Burada nə edə bilərsiniz? Üzülə bilərsiniz də, təəssüflənə bilərsiniz. Demək ki, burada nə bildirir? Təəssüf bildirən modal sözdür. Növbətinə keçirik. 5, 5 nə idi? 4. Bəlkə bayramı bizdə keçirək. Bəlkə. Baxın, bəlkə. Yəni, keçirsək də olar, keçirməsək də olar. Sual bayaqçı kimi də deyəsən söhbətini oxşur bu da. Yəni, bu da nə bildirir? Şübhə bildirir. Bəlkə bayramı bizdə keçirək. Bu şəkildə. Daha sonra davam edirik. Nöqtələrin yerinə uyğun məna növünə aid modal söz yazaraq cümlələri tamamla. Durğu işarələrinə də diqqət edin. Baxaq. Axşam qonaqlarımız çox olacaq. Burada yazılıb, baxın, nəyə baxın? Deyir, nöqtələrin yerinə uyğun məna növünə aid modal söz yazaraq cümlələri tamamla.
Burada hər biri verilir və biz də ona uyğun olanını seçirik. Yəni, deməyin ki, hardan seçirik. Mötərizənin içərisində verilib ki, şübhə olanı seçməlisən. İkincidə verilib ki, nəticə olanı seçməlisən. Üçüncüdə verilib ki, əminlik olanı seçməlisən, əminliyi bildirəni. Dörddə də verilib ki, təəssüb bildirən modal sözü seçməlisən. Məhz bu səbəbə görə. Bugün gözlədiyimiz yarış... yox, özür istəyirəm, bir dəqiqə. Axşam qonaqlarımız çox olacaq. Burada şübhə. İndi baxıram, əlbəttə əminlik bildirir. Sözsüz əminlik bildirir. Təəssüf, təəssüf bildirir. Deməli, hansı qalır yerdə? Bəlkə qalır da yerdə. Şübhə bildirən yeganə modal sözümüz bu dördlə arasından budur. Ona görə də qoyuram, bəlkə axşam qonaqlarımız çox olacaq. Şübhə bildirən. Bugün gözlədiyimiz yarış keçiriləcək. Bizə nəticə istəyir, baxın, nəticə bildirən. Heyif ki, təəssüf bildirir, yəqin, şübhə bildirir, sözsüz, əminlik bildirir, nəhayət, bəli, nəticə bildirən sözü, modal sözdür. Buna görə də nəhayəti əlavə edirik. Daha sonra, sinfimiz tədbirdə uğurla iştirak etdi, əminlik bildirən istəyir bizdən. Əfsus ki, təəssüf bildirir, ümumiyyətlə nəticə bildirir, həqiqətən, bəli, həqiqətən bura aiddir, olmaya, bu da aid deyil. Həqiqətən nə bildirir burada? Əminlik bildirir, bizdən də əminlik istəyir. Əminlik bildirən modal sözümüz oldu həqiqətən. Daha sonra, sabahki hava proqnozu ürək açan olmadı, təəssüf bildirən istəyir bizdən. Yəqin, yenə deyirəm, güman şübhə bildirəndir. Daha sonra şübhəsiz əminlik bildirəndi, beləliklə nəticə bildirəndi, yerdə qalır nə? Heyif ki. Heyif ki, təəssüf bildirən modal sözdür. Daha sonra keçdik növbəti tapşırığa. Boşluqlara müvafiq məna növünə uyğun. Müvafiq nə deməkdir? Yəni, uyğun olan. Məna növünə uyğun modal söz yazmalıyıq. Əminlik. Məsələn, bayaqdan elə rastlaşırıq. Sözsüz, şübhəsiz, doğrudan da, həqiqətən bu tipli modal sözləri neyə bilərik? Yaza bilərik. İndi birini yazırıq ona görə. Şübhə bildirəni, yəqin, deyəsən, bu tipli sözləri yazırıq. Məsələn, yəqin, deyəsən, bəlkə bu tipli sözlərdən istifadə edirik. Nəticə bildirən, axır ki, nəhayət, beləliklə, bunlardan birini nəticə bildirənə yaza bilərik. Təəssüf bildirən, əfsus ki, məsələn, təəssüf ki, heyif ki, bunlar da nədir? Təəssüf bildirən modal sözlərdən ola bilər. Daha sonra davam edirik, ümumiləşdirici təkrarı da bura qatmışıq, heç nə olmaz. Onu da oxuyaq, onu da tapşırıqlarını edək. Mətni oxu, çərçivədə verilmiş tapşırıqları yerinə yetir. Bir saatdan çox idi ki, balıqçı çayın sahilində oturmuşdu. Atdığı tilov daş kimi hərəkətsiz idi. Tərpənmək bilmirdi. Gözləməkdən gözünün kökü saralmışdı. O, dərin fikrə getmişdi. Axı, bugün uşaqları ondan balıq gözləyirdilər. Birdən tilov tərpəndi. Balıqçı tilovu cəld hərəkətlə geri çəkdi. Qarmağa keçən iri balıq çabalayırdı. Balıqçının sevinci yerə göyə sığmırdı. O, evinə əliboş getməyəcək. Uşaqlarına gümüş kimi parıldayan balıq aparacaq. Mətnimizi oxuduq. İndi gəlin bu suallara cavab axtaraq. Məcazlar işlənmiş cümlələrin altından xətt çək. Hansı ki məcazlik var? Deyir, atdığı tilov daş kimi hərəkətsiz idi. Daş kimi. Tilovu nəyə bənzədir? Daşa bənzədir. Yəni, daş hərəkətsiz olduğu üçün tilovda tərpənmirdi. Yəni, tilovun tərpənməyi üçün, burada başa salıram indi nədən söhbət gedir. Tilovun tərpənməyi üçün balığın, tilov nədir? Gəlin əvvəlcə onu deyək. Balıq tutmaq üçün istifadə olunur. Qarmaq kimi deyə belə çəkirlər. Bəli, çəkirlər. Yəni, atırlar dənizə ya da çaya fərq yoxdur. Harada balıq varsa. Orada daha sonra həmin o atdığını geri çəkirlər ki, çıxsın balıqlar, əgər balıq keçibsə tilova. Balıq tutmaq üçün vasitədir, yəni. Burada da tilov daş kimi hərəkətsiz idi. Yəni, daş hərəkətsizdir axı. Daş hərəkət eləyə bilmir, təbii ki, bərkdir, sabitdir, sabit bir cisimdir. Ona görə. Burada da tilovu bənzədir, yəni heç bir balıq yox idi. Balıq olanda tilov o saat tərpənir. Yəni, balıq ora keçir və başlayır tərpənməyə. O saat balıqçılar bilir ki, aha, tilova balıq düşür.
Ona görə geri çəkirlər. Amma tərpənmirsə, bu deməkdir ki, hələ balıq yoxdur. Yəni, daş kimi hərəkətsiz idi, hələ balıq yoxdur anlamına gəlir. Daşa bənzədilir. Tilov daşa bənzədilir. Buna görə burada məcazilik var. Gözləməkdən gözünün kökü saralmışdı. Burada da gözünün kökü saralmır kimisə gözləməkdən. Sadəcə məcazilik istifadə olunub. O, dərin fikrə getmişdi. Baxın, dərin fikir olur. Heç fikir mücərrəd bir anlayışdır. Yəni, dərin fikir olmur. Sadəcə deyir, yəni, dərin xəyallara, dərin fikirlərə belə dalmışdı da o mənada. O səbəbdən. Burada da məcazilik var. Daha sonra, balıqçının sevinci yerə göyə sığmırdı. Burada mübaliğə var. Yəni, şişirtmə var. Abartma, qabartma var. Balıqçının sevinci yerə göyə sığmırdı deməkdir. Yəni, o dərəcədə sevinmişdi ki, çox sevinmişdi də yəni, hədsiz. Bu da demək ki, yerə göyə sığmır, yəni şişirdir. Uşaqlarına gümüş kimi parıldayan balıq aparacaq. Yenə burada bənzətmə var. Nədir bənzətmə? Balığı gümüşə bənzədir. Yəni, balıq gümüş kimi parıldayır bu səbəblə. Yəni, suda olur, pulcuqları onun parıldamağına səbəb olur. Balıqların çoxunda rəngi gümüş rəngi çalır da. Məhz bu səbəbdən də deyir, gümüş kimi parıldayan balıq aparacaq. Məcazlarımızın altından xət çəkdik. İndi keçək növbəti tapşırıqa. Köməkçinin qisələrini seçib yaz. Gəlin, indi bunları silək. Köməkçinin qisələrinə baxaq. Baxaq görək, harada köməkçinin qisəsi var. Bir saatdan çox idi ki. Ki, burada nədir bəs? Bağlayıcı. Bağlayıcı. Çayın sahilində oturmuşdu. Atdığı tilov daş kimi. Kimi bənzətmə qoşması. Hərəkətsiz idi, tərpənmək bilmirdi. Gözləməkdən gözünün kökü saralmışdı o, dərin fikrə getmişdi. Axı. Bugün uşaqlar onu balığı gözləyirlər. Axı da ədatdır burada. İşarə eləyək. Birdən tilov tərpəndi. Balıqçı tilovu cəld hərəkət ilə geri çəkdi. Qarmağa keçən iri balıq çabalayırdı. Burada... Bir dəqiqə, balıq çabalayırdı, itirdim yeri, hə? Balıqçının sevinci yerə göyə sığmırdı, o evinə əli boş getməyəcək. Uşaqlarına gümüş kimi parıldayan, yenə burada kimi var bənzətmə qoşması. Belə, ki bağlaydısı, kimi qoşması, axı, ədatı, bir də yenə kimi qoşması bu şəkildə. Əsas nitq hissələrinin hər birinə aid bir neçə nümunəyə seçib yaz. Buradan yazmışıq elə isim. Balıqçı, kim? Balıqçı, sifət, dərin, necə? Dərin. Say, bir. Burada verilmişdi ilk hissədə. Say, birdir. Və bunu silək birdən ədatla qarışdırarsınız burada. Amanın bir günüdür. Daha sonra feil. Məsələn, çox feil var. Siz başqalarını seçə bilərsiniz. Məsələn, burada çox əsas nitq hissəsi var. Məhz sırf o demək deyil ki, bir dənə burada balıqçı isimdir, məsələn. Ev sözünü götürürsünüz elə, tilov sözü, ev sözü, məsələn, o qədər çay sözü. Bunlar hamısı isimdir, yəni. Məsələn, birini götürdük bizə. Deyir, hər birinə aid bir nümunə yaz. Demir ki, üç nümunə yaz, ona görə. Fiil, gözləyirdilər, əvəzlik, o. Zərf, məsələn, geri sözü var idi orada. Cəld də ola bilər bu arada, cəld, geri. Siz artıq hansını istəyirsinizsə, onu yazırsınız. B tapşırığına baxırıq və sonuncu tapşırığımızdır bu bizim. Cümlələrdə altından xətt çəkilmiş köməkçinin qisələrini cədvəl üzrə qruplaşdır. Şagirdlər üçün tikilmiş yeni bina həqiqətən müasir və daha rahat idi. Şagirdlər üçün, bu nədir? Üçün qoşmadır. Üçün görə ötürü həqiqətən nə idi bayaqdan elə danışırıq? Modal sözdür. Əminlik bildirən modal sözdür. Müasir və nədir burada? Bağlayıcıdır. Daha nədir burada? Ədatdır. Bu əsəri hamı kimi qoşma, yəqin, modal söz, sən də bağlayıcı, bacın da yenə bağlayıcı, bəyənəcəksiniz. Artıq hər şey hazırdır. Artıq ədat, yaxşı ki, modal, lap ədat. Olduqca ədat. Bəri. Çoxdan bəri burada yaşayan olmamışdı. Bir dəqiqə. Otaq olduqca təmiz idi. Çoxdan bəri burada yaşayan olmamışdı. Köməkçinin qısa olaraq qoşmadı bəri.
Burada yaşayan olmamışdı. Daha sonra istəyirdik ki, bağlayıcı gələsən, ancaq bağlayıcı. Təəssüf ki, modal söz alınmadı. Qırmızı ilə o qədər yazdım ki, beynim qarşıdır özümündə. Təbii ki, modal söz. Təkcə sən, yalnız sən ədat bacararsan bu şəkildə. Yəni, burada qoşmalar hansı idi? Üçün, kimi, bəri qoşması. Bağlayıcılar hansı idi? Və, dadə, ki, bir də ancaq. Ədat hansıları idi? Daha, artıq, lap, olduqca, təkcə. Modal sözlər. Həqiqətən, yəqin, yaxşı ki, təəssüf ki, təbii ki. Belə. Ümid edirəm, qaranlıq qalan bir məqam qalmadı. Elə sözünüzə yaxşı baxın.